Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Hədə qorxu ilə pul tələb etməkdə təqsirləndirilən prodüser Təranə Səmədova və Rahim Həsənovun məhkəmə zalından görüntüləri yayılıb. Təranə Səmədova həbsdə olarkən dəhşətli dərəcədə arıqlayıb. Qeyd edək ki, hədə qorxu ilə pul tələb etməkdə təqsirləndirilən prodüser Təranə Səmədova və Rahim Həsənovun barəsində olan cinayət işi üzrə məhkəmə prosesi yekunlaşmaq üzrədir. Qaynar Info Day Aza istinadən xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin sədirliyi ilə keçirilən prosesdə prokuror çıxış edib. Prokuror Təranə Səmədovanın 7 il 6 ay müddətinə, Rasim Həsənovun isə 8 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Növbəti məhkəmə prosesi yanvarın 25-də keçiriləcək. Təranə Səmədovanın məhkəmədən yayılan görüntülərini təqdim edir.